Ölkəmizin hər yerində olduğu kimi Tovuz rayonunda da məktəb tikintisi və əsaslı təmiri davam etdirilir. Bununla indiyə qədər minlərlə şagirdin təhsil şəraiti yaxşılaşdırılıb. Hazırda rayonda daha 2 məktəb binası tikilir. Bu da 1824 şagirdin daha yaxşı şəraitdə təhsil almasına imkan verəcək. Yeni dərs il ərəfəsində rayonda model tipli məktəblər də istifadəyə veriləcək. Tovuz rayonu Bozalqanlı kəndində 1200 şagird yerlik məktəb binasının inşasına iyun ayında başlanılıb. Qısa müddət keçməsinə baxmayaraq, məktəbin beton konstruksiya işləri artıq yekunlaşmaq üzrədir. Məktəb 3 mərtəbə, 6 korpusdan ibarətdir. Məktəbdə 60 otaqdan ibarətdir. Hal-hazırda 60 nəfərə yaxın yerli sakinlərimiz işləyir. Məktəb ərazisində abadlaşdırma işləri ilə eyni zamanda idman meydançası da təhvil veriləcəkdir. Bozalqanlı kənd orta məktəbi 50 ilə yaxındır ki, fəaliyyət göstərir. Kəndin sakinlərinin əksəriyyəti bu məktəbdə oxuyublar. Son illərdə ali məktəblərə qəbul imtahanında 700 bal toplayan tələbələr arasında da bu məktəbin məzunları var. Bu ilki qəbul imtahanında 622 bal toplayan Elnur Mansurov da əmindir ki, yeni məktəb binasının tikintisi yüksək bal toplayan məzunların sayının artmasına səbəb olacaq. Bizim məktəbimiz 1971-ci ildən inşa olunsa da, hal-hazırda demək olar ki, müasir standartlara, müasir tələblərə cavab vermir. Məktəbimizdə sinif otaqları yararsız haldadır, məktəbimizdə müasir avadanlıqların çatışmazlığı var. Yaxın vaxtlarda bizim məktəbimizin inşasına başlanmışdır və bu təkcə bizi yox, eləcə də bütün müəllim-şagird kollektivini sevindirir. Və mən inanıram ki, yaxın vaxtlarda tikiləcək məktəbimizdə daha böyük uğurlar, nailiyyətlər qazanılacaqdır. Biz ümid varıq ki, balalarımız gələcəkdə xalqına layiq, vətəninə layiq evladlar olmaq üçün daha səylə oxuyacaqlar, daha səylə işləyəcəklər. Mən də bir baba kimi sevinirəm. Daha bir yeni məktəb binası Alakol kəndində inşa edilir. Bu təhsil müəssisəsi 624 şagird yerlikdir. Məktəb binası müasir standartlara uyğun tikilir. Məktəbin 25 sinif otağı, 2 ədəd fizika laboratoriyası, 2 ədəd kimya laboratoriyası, 2 ədəd biologiya laboratoriyası, əmək təlimi kabineti, informatika kabineti, hərbi hazırlıq otağı, kitabxanası, aq zalı, yeməkxanası, idman zalı vardır. Hal-hazırda daxildə son tamamlanma işləri gedir. Yaxın günlərdə həyətdə abadlıq işlərinə başlanılır və istifadəsi tədris ilə nəzərə tutulmuşdur. Yeni məktəb tikintisi kənd sakinlərinin də ürəyincə olub. Mənim öz evladlarım da bu məktəbdə təhsil alır. Mən çox sevinirəm ki, onlar müasir avadanlıqlarla təchiz olunmuş məktəbdə dərs öyrənəcəklər, elmlərə yiyələnəcəklər və bizim yeni yetişən nəsil 21-ci əsr standartlarına, bacarıqlarına cavab verən bir nəsil kimi yetişəcəklər. Son illərdə ucqar kəndlərdə modul tipli məktəb binalarının tikilməsi isə Tovuz rayonunu da əhatə edir. Sarıtala, Qoşa, Hacı Həsənli, Şamlıq, Quşçu, Qaralar kəndlərində modul tipli binaların tikintisi artıq yekunlaşıb. Bununla da daha 292 şagirdin təhsil şəraiti yaxşılaşdırılıb. Röya Qarabağlı, Al-Məmməd Nəbiyev, Məfkürə Həsənli, Xəbərlər.